Qərbi Azərbaycan kəndləri. Doqquz kəndi. Doqquz kəndi Gərnibasar mahalının Qəmərli rayonunda Gərni çayının sol sahilində yerləşib. Toponimin Qıpçaq türklərinin Tokuzoba tayfasının adından qaynaqlandığı ehtimal olunur. Lakin nəzərə almaq lazımdır ki, Oğuz türklərinin tayfa birləşmələrindən biri də Doqquz Oğuzlardır. Gərnibasar mahalı da İç Oğuzun mərkəzində yerləşən bölgələrdən biridir. 19-cu əsrin əvvəllərinə qədər kəndin sakinləri ancaq Azərbaycanlılar olublar. 1828-ci ildən Çar Rusiyasının hakim dairələrinin əli ilə xaricdən bölgəyə intensiv olaraq ermənilər gətirilir. 100 il keçmir ki, erməni daşnaqları havadarlarının köməyi ilə bölgəni müharibə meydanına döndərirlər. 1918-ci ildə erməni vəhşiliyindən baş götürüb qaçan 9 kəndinin sakinləri Arazın o tayında sığınacaq tapırlar. Sovet hakimiyyəti qurulandan sonra bu yurdsevər insanlar viran qoyulmuş kəndlərinə qayıdıb burada həyatı bərpa edirlər. 1949-cu ildə Qərbi Azərbaycanda yaşayan 100 minlərlə soydaşımız kimi 9 kəndinin sakinləri də əzəli torpaqlarından deportasiya olunurlar. Bundan sonra ermənilər 9 kəndinin adını dəyişdirib Kanaçut qoyurlar. Qərbi Azərbaycan kəndləri.